Hörmətli Prezidentim İlham Əliyev cənabları. Bax, mən fevral ayında məcburi köşkü özüm sizin əmrinizlə izamiyyədə olduğum halda evdə heç kim olmaya Drafşik Konteksin şirkəti tərəfindən basqın edilib bu evə. Qapı pəncərə sındırılıbdır. Bax, bunlar hamısı evdə olan əşyaları, bütün hamısı şirkət tərəfindən, şirkətin fəhlələridir. Bax, bunlar hamısı. Görün necə viran eləyibdilər. Evdə iki körpə uşaq. Həyat yoldaşım, evdə olmaya, evdə heç bir kəs olmaya. Bax, bu da həmin şirkətin icraçı müdürü. Bax, bu da cənab prezident İlham Əliyev cənablar. Bax, icraçı müdürü, bax, bu, İbrahim müəllim, bax, qaçırlar hamısı. Mən evdə olmaya, gəlib evimə basqın eləyib. Bütün hamısını, baba qaçır. Həmən şirkətin müdürü, icraçı direktoru, baba qaçır. Üzünü məri söndür, da hara qaçırsan? Hara qaçırsınız? Sizə dəfələrlə mən məhdub yəlcəm, hörmətli prezident. Ancaq bunlar ona vec qoymaya. Gəlib, baba eləsin, baba qaçırlar hamısı. Bax, görürsünüz. Baba, gəlin, baxın. Mən özüm sizin əmrinizlə 7 rayonu ezab olmuşam. Evdə adam olmaya, gəlib ev belə viran qoyubdular. Evdə olan bütün əşyaları, aç qapını, bütün əşyaları söküb, çölə tökübdülər. 102-yə zəng eləmişəm, polis işçilərinə gəlməyinə baxmayaraq, ancaq bunlar birlikdə belə bir hərəkət edibdilər, öz başına. Mən özüm Füzuli rayonundan məcburi köşkünəm, 92-ci ildən bu mənzildə yaşayıram. Hal-hazırda bax, görürsünüz nə qədər adamlar burada. Bax, bu körpə uşaqlar qalıb düzlərdə. Xahiş edirəm, bununla əlaqədar adiyyatı qurumlara öz tapışırınızı verəsiniz. Buyurun, bax, görün nə günə qoyubdurlar. Bu da evlərin bir reşi. Hal-hazırda mən icazə alıb, indi çatmışam. Qax rayonundan bura gəlmişəm, Ezamiyyədən. Ki, zəng olunub ki, evi tökürlər çölə.